Hoş gördük əziz tələbələr, mən Təbriz Salmanov. Bugün sizlərə Microsoft Office paketinə məxsus olan Word 2019 barədə danışacağım. İlk öncə Word'a necə daxil ola bilərik? Əgər tapşırıqlar panelində Word'in işarəsi varsa, oradan daxil ola bilərik. Və yaxud ekranımızda ikon ola bilər, ikon vasitəsindən daxil ola bilərik. All Programs bölməsində daxil olub, Word'u tapıb daxil ola bilərik. Və ya uyğun bir Word sənədinə daxil olmaqla Word'a daxil ola bilərik. Search-a yazıb Word'a daxil olaq. Birinci pəncərə görünüş haqqında danışaq. Hal-hazırda Word'ün pəncərə görünüşünü görürsünüz. Yuxarı isə başlıq sətri adlanır. Bu başlıq sətrində ortada həmişə faylın adı dayanacaq. Əgər sənədi yeni yaradırıqsa, Word özü susmaya görə bizə Document 1 adını verir. Yəni, yeni sənədimiz həmişə Document 1 ad altında olacaq və genişləməz həmişə Docx olacaq. Bunu yadda saxlayın. Başlıq sətrinin sağ tərəfində idarə etmə düymələrimiz var. Bunu digər mövzulardan da bilirsiniz. Əgər X-sə Close-dur, tək kvadratsa Maximize-dur. Diqqətlə baxın, tək kvadrat sonradan olur, 2 kvadratı çevrilir. Bu zaman isə Restart Down-dur. Yəni, Restart əvvəlki ölçüyə bərpa ilə. Və bu xəttədə minimize deyirik. Minimize isə aktiv pəncərləri tapşırıqlar panelinə bükmək üçündür. Bağlamır. Sadəcə müvəqqət olaraq ora bükür. Burada bir hissə görürük. Ribbon idarə eləmək üçündür. Auto hide ribbon eləyə bilərik. Ribbonu gizlədir. Baxın, işin bitən kimi gizlədir. Və yaxud show tabs eləyə bilərəm. Ancaq tabları görsədir. Baxın, əmrlər yoxdur. Bir də show tabs and commands eləyə bilərəm, tabları və əmrləri də görsət. Buradan accountumuzdur, öz hesabımıza daxil ola bilərik. Sol tərəfə isə başlıq sətrinin soluna cəld müraciət paneli deyilər, quick access toolbars. Buradan baxın, əmrlər əlavə eləyə bilərəm, new əmri, open və s. Cəld müraciət paneli lent tablarının yadınızda qalsın, sol yuxarı küncündə olur. Bunlar lent tabıdır. Lent tablarının sol yuxarı küncündə və ya lent tablarının sol aşağı küncündə ola bilər. Bura diqqətlə baxın, iki yerə keçirə bilərik. İmtihanda bu hissəyə ilişirlər və bir dəfə də hətta qəbula sual salıb. Deməli, harada yerləşir deyəndə lent tabının sol yuxarısında və lent tablarının sol aşağısında deyirik. Və belə də soruşa bilər, başlıq sətrinin sol tərəfində. Yəni, sağ tərəfə heç vaxt keçmir, bunu yadda saxlayırsınız. Əgər desə ki, Word pəncərəsinin sol aşağısı, bu da yanlışdır. Çünki pəncərənin sol aşağısı buradır, bura status bar adlanır. Davam eləyək. Hə, bir də belə bir şey salmışdı ki, cəld müraciət paneli üzərində maksimum 7 element saxlanılır. Bu da yanlış ifadədir. Yəni, biz buradan istədiyimiz qədər artıra və ya azalda bilərik. Və bu cəld müraciət paneli üzərində bir düymə var, çox çaşdırıcı düymədir. Lupaya diqqətlə baxın, axtarışla miqyası oxşuyur. Amma əslində, print preview, çapdan öncə baxış deyirik bu düyməyə. Basanda print aktivləşir. Bunu da yadda saxlayın. Yəni, burada 7 limiti yoxdur. Artırıb, özümüz azalda bilərik. Bura işçi sahəmizdir. Yazı yazıb məlumat elədiyimiz yerdir. Aşağı hissəyə status bar deyirlər. Status barın sol tərəfində neçə səhifə var, biz neçəni səhifədəyik, bunu əks elətdirir. Sənəddə neçə söz istifadə olunub, səhvləri bizə bildirir və sənədin yazı dilini bizə bildirəcək. Sağ tərəfdə isə sənədin görünüş rejimləri, miqyas sürüncəci və miqyas əks olunur. Bir şey də yadda saxlayın ki, bunlar olmaya da bilər. Yəni, vacib deyil. Biz kontekst menüsündən hamısını deaktiv eləyə bilərik. Sol tərəfi də, eyni zamanda sağ tərəfi də. Hər ikisi ola da bilər, olmaya da bilər. Amma bu göstərdiyimiz standart halda, yəni Word açıq olanda susmaya görə özü olur. Görünüşdən yuxarı lent tabadlanır. Baxın bu hissələr. Fikir verirsə, əmrlər lent boyunca düzülür. Baxın, home lent tabı deyirik. Amma fayla fikir verin,
File Length tabı deyil, File pəncərəsi menüsü, bəzən də Backstage View deyirik, arxa görünüş rejimi. Length tablarımız Help'da bitir. Bura isə, yəni bizə deyir ki, nə istəyirsənsə mənə deyə mən tapım. Bax, həmin hissədir. Misal üçün, cədvəl yaratmaq istəyiriksə, Table yazırıq, avtomatik çıxır. Table of Content mündərizat yarada bilərik. Table'la bağlı hər şey çıxır avtomatik. Hər hansısa bir şey yazıram, footnote. Baxın, yazan kimi avtomatik footla bağlı nə varsa hamısı çıxacaq. Görünüş haqqında məlumatımız yarandı. Gəlin, indi File tabına baxaq. File tabında ilk düyməmiz Back düyməsidir. Geri qayıtmaq üçün istifadə olunan düymədir. Biz File tabına daxil olanda ilk öncə Home açılır. Home-la yeni sənət yarada bilərik və yaxud şablonlardan istifadə edərək şablon fayl yarada bilərik. Və bizə sual verə bilər ki, Word-də şablon faylının genişlənməsi nədir? Deyəcəyik .x. Adi halda .x, şablon faylı .x sayılır. Template-in t hərfsindən yadınızda saxlayın. Template şablon deməkdir. Burada recent var, son daxil olduğumuz faylların siyasını görsədir. Adi halda maksimum 25-ə qədər görsədir, amma ayarlardan dəyişəndə maksimum 50 dənə faylın siyasını bizə əks elətdirə bilər. Pin hissəsi bizim sabitlədiyimiz, sancaqladıqlarımızdır. Baxın, misal üçün, mən elektron imzanı pin eləyirəm. İndi daxil oldum, burada qalacaq həmişə. İstədiyim vacib olanları pin eləyirəm ki, sonra rahatlıqla daxil ola biləm. New yeni sənət yaratmaq üçün istifadə olunur. Klaviatura kombinasiyası isə Ctrl-N-dir. Blank dokumentlə boş sənət yarada bilərəm və yaxud da ki, buradan şablonlardan istifadə edərək şablon sənətlər yarada bilərəm. Hər hansısa bir şablon sənət deyək ki, yaratmaq istəyirik. Biz bunun üzərində düzəlişlər eləyəcək, artıq öz sənədimiz kimi istifadə edə bilərik. Open, kompüterimizdə olan hazır sənədləri açmaq üçündür. Klaviatura kombinasiyası isə Ctrl-O və ya Ctrl-F12-dir. Buradan da OneDrive-ımızdakı fayl aça bilərik, kompüterimizdəki və s. Dokument bölməsindən yenə son daxil olduğumuz standart 25, maksimum 50 dənə faylın, 50 dənə qovluğun siyasını görə bilərik. Info sənət haqqında məlumat verir. Misal üçün, Open-la bu sənəd açaq. Infoya daxil olanda baxırıq. Sanki onun xüsusiyyətlərdir burada. Həcmi nə qədərdir, neçə səhifə, neçə söz var, nə qədər düzəliş olunub, nə vaxt yaradılıb, son düzəliş nə vaxt olunub, müəllif kimdir, harada saxlanılır və s. Ətraflı bir məlumat verir bizə. Biz buradan, ən vacib hissələr buradır. Biz buradan sənədə read-only eləyə bilərik, düzəlişlərin qarşısını almaq üçün və parol qoya bilərik sənədə. Biz əgər parol qoysaq, həmin sənədi açmaq üçün bizdən parol istəyəcək, Word-ü açmaq üçün yox. Yəni, Word-ə daxil ola bilərik, amma o sənədə daxil olduqda bizdən həmin parol tələb eləyəcək. Save sənədi yaddaşa vermək üçündür. Klaviaturası isə Ctrl-S-dir. Əgər biz yeni bir sənət yaratmışıqsa, save basan kimi, baxın, avtomatik save əzə atır. Çünki sənəd hələ yeni yaradılıb, bunun adı, ünvanı və s. olmadığı üçün save əzi isə fərqli parametrlərlə yadda saxlamaq üçündür. Deyir, save əzi ilə bunun adını təyin elə, ünvanını və s. ondan sonra save eləyərsən. Save əzin klaviaturası isə F12-dir. Bax, qarışdırmırsınız. Tək F12 save əzdir, Ctrl-F12 open-dir. İndi save əzdən baxaq. Görək save əz pəncərəmizdə nələr var. Deməli, save əzdən faylımızın yerini dəyişə bilərik, adını dəyişə bilərik, genişlənməsini dəyişə bilərik, .docx, .docx, PDF, HTML, TXT, RTF. Demək olar ki, və Word, Metin tipli bütün genişlənmələri dəstəkləyir. Buradan müəllifi dəyişə bilərik, tagləri qoya bilərik, axtarışda rahat tapılsın deyə.
Title başlıq qoya bilərik və save subnail. Bu nədir? Bu isə rəsimciyi saxla. Bax, bu nə deməkdir? Gəlin, belə bir şey görsədim. Adi halda əgər biz save eləsək, bu iki fayla fikir verin, eyni fayldılar. Adi halda save eləyəndə buradakı kimi düşür. Üstündə Word-ün işarəsi, yəni logosu olur. Amma biz bayaqçından istifadə eləsək, baxın, sanki içindəki məlumat, birinci səhifədəki məlumat düz qabığın əksi olunur. Baxın, bu səhifə hansı ki orada əksi olunur. Yəni, ikonunu birinci səhifəyə uyğun olaraq verir. Biz bunun Save As'ın Tools, General Options bölməsindən isə parol qoya bilərik sənədə. Sual versə bizə sənədə haralardan parol qoymaq mümkündür, deyəcək infodan və Save As'dan. Bunu yaddan çıxarmaq. History sənədin tarixinə, digər versiyalarına baxmaq üçün istifadə olunur. Elə sadəcə yadda saxlayın ki, tarixə baxmaq üçün istifadə olunur. Print çapa vermək üçün istifadə olunur. Print mövzusuna ayrı izah olunacaq, yəni ayrı bir video paylaşacağım, sırf print mövzusundan əlaqəli. Çünki bura aid məsələ tipləri salır və buna da qəbulda tez-tez ilişir. Printin klaviaturası Ctrl-P və ya Ctrl-F2-dir. Şeyə paylaşmaq üçün istifadə olunur. Google kontaktlarımızdan paylaşaq, maillə, online şəkildə və s. Export tipin dəyişmək üçündür. Tipini PDF-ə çevirim və yaxud hər hansısa genişlənmələrdən birinə çevirə bilərəm. Close cari sənədi bağlamaq üçündür. Yəni, aktiv olan sənədini bağlayır. Baxın, Word açıq qaldı, amma sənəd bağlandı. Klaviatura kombinasiyası Ctrl F4 və ya Ctrl W-dan istifadə edəcək. Alt F4 basıram amma bütün Word proqramını bütünlükdə bağlayır. Baxın, Alt F4 basıram, Word ümumiyyətlə bağlandı. Digər əmrimiz Account və Options-dır. Account-da nələrimiz var? Bu Google hesabımızdır. Yəni, ofis hesabımıza daxil oluruq, buradan temaları və s. dəyişə bilərik. Baxın, belə də qoyub istifadə edə bilərsiniz. Yəni, bu formada temanı dəyişib istifadə edə bilərəm. Və yaxud, options bölməsi ayarlardır. Yəni, nastroka. Biz bu bölmədən, baxın, ən vacib hissələrdən biri save-dir. 2 dəqiqə qoyuram. Bu, o demək ki, mənim yadımdan çıxıb save eləmərəm və s. şıx sönər. Özü 2 dəqiqədən bir auto save elib beynində saxlayır. Və yaxud dili dəyişə bilərik. Mən də hal-hazırda yalnız ingilis dilidir. Bunun üçün dil paketi yükləyib, dili də dəyişə bilərsiniz. Hər an səhvlər görsənsin, görsənməsin. Lent tablarını silə bilərik, yəni deaktiv eləyə bilərik. Özümüzdən yeni lent tabı yarada bilərik. Baxın, yuxarıdakı lent tablarından Help, View, Review-nü sildim. Diqqətlə baxın, avtomatik deaktiv oldular. Yenidən aktivləşdirə bilərəm. Hətta New Tab, yeni tab da yarada bilərəm. Yeni tab yaradıram, adını dəyişirəm. Qoyuram US. İstəsəm içindən yeni qrupları yarada bilərəm. Baxın, 2 dənə qrup yaratdım, bunların da adını dəyişə bilərəm. Qoyuram. Qrup 1. Buna da ki, misal üçün deyək, US2 və s. OK basıram. Baxın, yeni bir lent tabı yarandı, US. Qruplar niyə burada əks olunmadı? Çünki mən qrupların içində əmr əlavə eləmədim. Yəni, qrup olmağına var. Bir də qrupun içində nə eləyə bilərəm? Yeni əmrlər əlavə eləyə bilərəm. Hər hansısa deyək, katı əlavə elədim. Burada Draw Table. OK basam, baxın, qrup 1, US2. Daxil olaq, yaratdığımızı silək. Mən buradan cəld müraciət panelində tənzimləyə bilərəm. Yəni, istədiyim dəyişikləri, düzənlənmələri eləyə bilərəm. Options-ın işi budur. Yadda saxlayırıq.
Fayl menüsü haqqında bu qədər. Növbəti videoda print məsələləri haqqında olacaq və ondan sonraki videolarda artıq lent tablarını və köməkçi yarınan lent tablarının hamısı izah olunacaq. Bu videomuz bura qədər. İzlədiyiniz üçün təşəkkürlər. Növbəti videoda görüşmək ümidi ilə.